Azərbaycanla Albaniya arasında iqtisadi sahədə böyük əməkdaşlığa start verilib və artıq bu istiqamətdə lazımi addımlar atılır. Prezident İlham Əliyev bu barədə Bakıda Albaniyanın baş naziri Ediramanı qəbul edərkən bildirib. Ölkəbaşçısı görüş zamanı Albaniyaya Noyabrın 15-də etdiyi səfəri xatırladıb. Albaniya səfərim zamanı mənə göstərdiyiniz qonaqpərvərliyə görə sizə təşəkkür edirəm. Razılığa gəldiyimiz kimi biz fəal dialoqu davam etdirəcəyik. Sizin səfəriniz artıq razılaşdırılmış məsələlərin gedişatını izləmək xarakter daşıyır. Hər iki tərəfdən bütün tapşırıqlar verilib. Heyətlərimiz fəal şəkildə işləyirlər. Really, really Mənim rəsmi səfərimizin nəticəsi olduqca müsbətdir. Bizim əlaqələrimiz güclənir və yeni imkanlar yaranır. Dövlət başçısının Albaniya paytaxtı Tirana səfəri zamanı bu ölkə ilə energetika, xüsusilə qaz təchizatı sahəsində böyük əməkdaşlığın anonsu verilib. Prezident Ilham Əliyev noyabrın 15-də Tirana-da Albaniyalı həmkarı Bayram Beqa ilə keçirdiyi birgə mətbuat konfransında bu əməkdaşlığın konturlarını da açıqlayıb. Biz bu gün sizinlə qaz sahəsində əməkdaşlıq haqqında danışdıq, həm əldə edilmiş nailiyyətlər hakkında fikir mübadiləsi apardır, görüləcək işlər haqqında. Albaniya və Azərbaycan şirkətlərinin birgə fəaliyyəti, birgə məsələlərin yaradılması, turizm, kənd təsərrüfatı, müasir texnologiyalar sahəsi bütün bu sahələr bilirəm ki, sizin ölkəniz üçün və bizim üçün də prioritet təşkil edir. Ona görə bu istiqamətlər üzrə əminəm ki, biz inamla addımlayacağıq. Təbii ki, iki ölkə arasında ilk əməkdaşlıq addımları qaz təchizatı sahəsində atılıb. 2012-ci ildə Azərbaycanın Avropaya qaz ixracı kəməri üçün marşrut seçilərkən Albaniyada bu s sırada yer alıb. 2013-cü ildə Azərbaycan öz qərarını verib və Şahdəniz qazının Avropaya nəqlü üçün Transadriyatik qaz kəmərinin çəkilməsi üzrə işlərə başlanıb. Bu kəmər Yunanıstan və Albaniyadan keçərək Azərbaycan qazını İtaliyaya nəql edir. Uzunluğu 878 kilometr olan qaz kəmərinin 200 15 kilometrə Albaniyadan keçir. Trans-Adriyatik qaz kəməri 2020-ci ilin sonunda işə başlayıb və bu səbəbdən Albaniyanın Azərbaycandan təbii qaz alan Avropa ölkələri sırasına qoşulacağına inam yüksəkdir. Lakin Albaniya nadir Avropa ölkələrindəndir ki, orada ümumiyyətlə məhşətdə istifadə üçün qaz şəbəkəsi yoxdur. Bununla belə Albaniya Azərbaycan qazından yararlanmaq istəyir. Bu, Azərbaycandan Avropaya qaz nəqlinin 2 dəfə artırılaraq ERP milyard kubmetrə çatdırılması çərçivəsində baş verəcək. Albaniyanın Azərbaycandan ildə təxminən 1.2 milyard kubmetr təbii qaz alacağı proqnozlaşdırılır. Bu iki ölkə arasında ticarət dövrliyini 100 dəfəyə qədər artıracaq. Hələ ki, iki ölkə arasında ticarət əlaqələrinin səviyyəsi çox aşağıdır. 2021-ci ildə Albaniya ilə Azərbaycan arasında ticarət dövrliyinin həcmi 4,95 milyon dollar olub. Bunun 0,66 milyon dolları Albaniyadan Azərbaycana idxal, 4,29 milyon dolları isə Azərbaycandan Albaniyaya ixrac təşkil edib. Lakin yaxın illərdə bu göstəricinin 10 dəfəyə qədər artaraq 500 milyon dollara çata biləcəyi gözlənilir. Azərbaycan vergidən yayınma hallarına qarşı mübarizədə beynəlxalq ümumi hesabatlıq standartlarının yerinə yetirilməsi üzrə ən yüksək reytinqa layiq görülüb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin şöbə rəisi Fikrat Abdullayev bildirir ki, Azərbaycan bu standartın qiymətləndirilməsinə qoşulan ilk ölkələrdəndir. Beynəlxalq səviyyədə vergidən yayınma hallarına qarşı mübarizə və vergi məsələləri üzrə beynəlxalq tərəfdaşlıq çərçivəsində ən mühüm səhnələrdən biri Azərbaycan Respublikasının tərəfdar çıxdığı vergi məsələləri üzrə qarşılıqlı inzibati yardım haqqında konvensiyadır. Və qısaca siyahı adlanan ümumi hesabatlıq standartı əsasında aparılan maliyyə hesabları barədə məlumatların avtomatik mübadiləsi həmin konvensiyanın əsas alətlərindən biri hesab edilir. Bununla yanaşı Azərbaycan Respublikası 2013-cü ilin fevral ayında vergi məqsədləri üçün şəffaflıq və məlumat mübadiləsi üzrə qlobal forma qoşulmaqla Şəffaflıq və məlumat mübadiləsi üzrə beynəlxalq standartların tətbiq edilməsi və qiymətləndirmə prosesində iştirak etməsi öhdəliyini öz üzərinə götürmüşdür. Standartın praktiki tətbiqi üzrə qiymətləndirmə prosesi maliyyə institutları ilə mütəmadi əlaqələrin qurulmasını əhatə edir. Həmçinin iştirakçı ölkələrdə daxili əməliyyatmə strategiyasının və siyasətinin mövcudluğunu diqqətlə saxlayır. Xarici rezidentlər üçün hesabların açılması zamanı beynəlxalq müqavilələrin tələblərinə amal edilməsi də əhatə olunur. Hesabatların mübadiləsi zamanı bütün tərəfdaş ölkələrin əhatə olunması və prosesin müvafiq standartlara tam uyğun aparılması təmin edilir. Proses tərəfdaş ölkələrdən daxil olmuş rəyləri də əhatə edir. Azərbaycan Respublikası üzrə standartın praktiki tətbiqi ilə bağlı qiymətləndirmə 2021-ci ildə başlanılmış və cari ilin sonunda İspaniya Krallığının Sevilla şəhərində keçirilmiş Qlobal Forumun 15-ci plenar iclasında qiymətləndirmə prosesinin yekunlaşdırıldığı elan edilmişdir. Nəticələrə dair yekun rəsmi hesabat İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının internet səhifəsində dərc edilmişdir. Belə ki, görülmüş işlər nəticəsində 99 yüzlük cüzrə aparılmış qiymətləndirmədə Azərbaycan Respublikasında beynəlxalq standartın yerinə yetirilməsi səviyyəsi on track, yəni ən yüksək reytinq balı ilə qiymətləndirilmişdir. Bu standartın Azərbaycanda tətbiqi məqsədi ilə ölkə başçısının 3 may 2017-ci il tarixli sərəncamını əsasən maliyyə hesabları barədə məlumatların avtomatik mübadiləsi haqqında səlahiyyətli orqanlar arasında çoxtərəfli razılaşmaya qoşulmaq barədə bəyanat imzalanıb. Sənəd hal-hazırda mübadilə üçün 116 tərəfdaş ölkə ilə əməkdaşlıq etdiyi vədir. Azərbaycanın mötəbər beynəlxalq təşkilat tərəfindən yüksək reytinqə layiq görülməsi ölkəmizin beynəlxalq arenada nüfuzunun daha da artmasına xidmət edəcək. Bu Azərbaycanın maliyyə mərkəzlərini təmsil etdiyi forumda və beynəlxalq arenada məlumat mübadiləsi üzrə etibarlı tərəfdaş kimi tanınmasına töhfə verəcək. Azərbaycan beynəlxalq müqavilələrdən irəli gələn öhdəliklərini tam şəkildə və vaxtında yerinə yetirməsi Eyni zamanda ölkəmizin beynəlxalq maliyyə bazarlarına inteqrasiya baxımından müsbət nəticələr verəcək, investisiya qoyuluşu baxımından cəbədiciliyin artmasına gətirəcək. Yəni Azərbaycanın beynəlxalq səviyyədə vergidən yayınmalara qarşı mübarizədə qazandığı bu uğur 116 ölkə tərəfindən təsdiq edilir. Bu isə həmin ölkələrin iş adamlarının Azərbaycana sərmayə yatırmasını stimullaşdırır. Çünki bu sənəd dünyanın birinci iqtisadiyyatı, həmçinin dünyanın əsas maliyyə mərkəzi olan Amerika Birləşmiş Ştatlarında yaradılıb. Hesabatlıq standartı Birləşmiş Ştatların xarici hesablar barədə vergi qanunvericiliyi FATCA əsaslanır. Standartın hazırlanması üçün iştirakçı dövlətlər tərəfindən xarici şəxslərin digər ölkələrdə yerləşən maliyyə institutlarında olan hesabları haqqında məlumatlar toplanır. Sonra həmin şəxslərin rezident olduğu dövlətlərlə avtomatik mübadilə əhatə keçirilir. Yəni hansı iş adamlarının xarici iqtisadi fəaliyyət zamanı vergidən yayındığı aşkar edilir. İlk belə hesabatlar 2017-2018-ci illərdə təqdim edilib. Göründüyü kimi, standartın praktiki tətbiqi ilə bağlı qiymətləndirmələrə elə ilk illərdən qoşulan Azərbaycan beynəlxalq səviyyədə vergi yayınmalarına qarşı gedən bu mübarizənin ön sırasında dayanır. Bu isə Azərbaycana beynəlxalq maliyyə vəsaitlərinin yatırılmasına 116 ölkə səviyyəsində dəstəyə zəmanət verir. Bu da azad edilmiş ərazilərinin bərpasına beynəlxalq səviyyədə geniş investisiya cəlbinə başlamış Azərbaycan üçün çox önəmlidir. Azad edilmiş ərazilərdəki bərpa olunan enerji mənbələrinin toplam gücü Azərbaycanın mövcud generasiya güclərindən xeyli çoxdur. Energetika Nazirliyi yanında bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Cavid Abdullayev Real TV-yə müsahibəsində bildirib ki, bu ərazilərdəki bərpa olunan enerji mənbələrinin toplam potensialı 10 min meqavata bərabərdir. Ölkədəki toplam generasiya gücləri isə 7,5 min meqavattan azdır. İşğaldan azad olunmuş ərazilərdə olduqca böyük bərpa olunun enerji mənbələri potensialı mövcuddur. Hı. Təxminən 10 gigavat civarında bu potensial dəyərləndirilir ki, bunun 7000 e, meqavatı günəş e, potensialı 2000-dən artıqı, e, deməli külək potensialı təxminən hardasa 500 meqavat civarında isə bizim hidropotensiallı müəyyən ərazilər də var. Bununla yanaşı xüsusi qeyd eləmək lazımdır ki, işğaldan azad olunmuş ərazilərdə geotermal enerji potensialı və bioenerji potensialı da mövcuddur ki, onların da istifadəsi dövlət proqramı tərəfindən e, qarşımızda qoyulmuş mə məqsədlərdən biridir. Bizim günəş potensialımız işğaldan azad olunmuş ərazilərdə, əsasən Zəngilan və Cəbrayıl rayonları ərazisində, küləy enerji potensialımız isə Laçın və Kəlbəcər rayonları ərazisində toplanmışdır. Azad edilmiş ərazilərdəki bərpa olunan enerji potensialı ölkənin iqtisadi cəhətdən əlverişli və texniki cəhətdən istifadəsi mümkün olan bərpa olunan enerji mənbələri potensialının 25%-nə bərabərdir. Energetika Nazirliyinin araşdırmalarına görə Azərbaycanda bu potensial 27 min meqavata bərabərdir. Bunun 3000 meqavatı külək enerjisi, 23000 meqavatı günəş enerjisi, 520 meqavatı isə dağ çaylarının hidropotensialıdır. 380 meqavat isə bioenerji potensialda. Göründüyü ki, ölkə üzrə külək enerjisinin böyük hissəsi və dağ çaylarının hidropotensialı üzrə əsas güc azad edilmiş ərazilərin payına düşür. Böyük qaydış üzrə təsdiq edilmiş dövlət proqramından belə görünür ki, Azərbaycan bu potensialdan geniş istifadə edəcək. Müxtəlif yaşıl texnologiyaların istifadəsi, damüstü panellər, istiliyin asosları və digər bu qabiliyyətdən olan texnologiyaların tətbiqi vinov və qurğularda xüsusi texnologiyaların tətbiqi küçə işıqlandırılmasından başlamış ta ki xüsusi elektrik nəqliyyat vasitələrinin e, elektrik doldurma e, stansiyalarının qurulmasının təşviq olunmasına qədər məsələlər burada öz əksini tapıb bir ayrı istiqamətimiz də həmin dövlət proqramında nəzərdə tutulmuş dövlət özəl tərəfdaşlığı və ümumiylə milli kontent e, vasitilə həmin tədbirlərin həyata keçirilməsidir ki, bilirsiniz ki, həmin ərazilərdə artıq biz azad ə, xüsusi iqtisadi zonalar yaradılır və həmin o iqtisadi zonalarda bu istehsal prosesləri təşviq ediləcəkdir. Cavid Abdullayevin sözlərindən belə aydın olur ki, artıq bu istiqamətdə həm yerli investorlarla, həm də iri transbirli şirkətlərlə və xarici investorlarla birgə layihələr həyata keçirilir. Ağalı kəndində ilk istifadəyə verilmiş Ağalı Ağlı kəndində enerji təminatı ilə bağlı ə ciddi işlər görülüb və orada bərpa olunan enerji mənbələrindən istifadə sahəsində çox maraqlı həllər var. Arximed qurğusu deyilən bir qurğu istismara verilib ki, elektrik enerjisinin böyük hissəsi həmin qurğu vasitəsilə generasiya olunur və təbii ki, müəyyən e, innovativ e, bərpa olunan enerji, yaşıl texnologiyalara əsaslanan həllər də həmin ərazilərdə var. Dövlət proqramında da 2 böyük sənaye miqyaslı bərpa olunan enerji mənbələri layihəsi adı çəkilir. Bunun biri hal-hazırda bizim BP şirkəti ilə dəyərləndirilməsini apardığımız Cəbrayıl rayonu ərazisində 240 meqavatlıq günəş elektrik stansiyasıdır. Digər böyük bir layihəmiz biz nəzərdə tuturuq 400 megavatə qədər e, Kəlbəcər və Laçın e, ərazilərində külək elektrik stansiyasını İnvestorların marağı çox böyükdür. Regiondakı böyük külək potensialından istifadə üzrə də ilk addımlar atılır. Artıq Laçın rayonunun ərazisində 186 meqavatlıq 31 turbinin yeri demək olar ki razılaşdırılıb. Bütün bunlar göstərir ki, azad edilmiş ərazilərdə bərpa olunan enerji növlərinin tətbiqi üzrə innovativ layihələr həyata keçiriləcək və qazanılan təcrübə bütün Azərbaycanda tətbiq ediləcək. Bu isə bütün ölkə üzrə karbohidrogen yanacaqların istifadəsini azaldacaq və bu bütün bölükdə yer kürəsində ekoloji vəziyyətin yaxşılaşmasına dəstək olacaq. Yaxın 10 ildə Qarabağ iqtisadi rayonunun Azərbaycan iqtisadiyatındakı payı 9 faizə çatacaq. Millət vəkili Ziyad Səmədzadə "Şu onun 270 illiyinə həsr etdiyi Qarabağ iqtisadiyyatı 100 ildə" kitabında azad edilmiş ərazilərin işğaldan əvvəl mövcud olmuş böyük potensialını ətraflı təsvir edib və bu iqtisadi gücün yenidən bərpa edilə biləcəyini vurğulayıb. Qarabağ iqtisadi rayonu kəbir resurslarla, mineral resurslarla zəngin olan bir rayondur. Qarabağ iqtisadi rayonu Sovetlər dövründə Azərbaycanın kənd təsərrüfatının məhsulunun ən azı 8-9%i verirdi. Heç şübhəsiz ki, gələcəkdə böyük qaytarış proqramına əsasən iqtisadi fəaliyyətin, demək olar ki, əsas sahələri burada öz inkişafını tapacaqdır. Burada kənd təsərrüfatının yüksək inkişaf etməsi əsasında emosional məşğələlər yaradılacaq. Bakı şəhərində yerləşən iri məşğələlərin filialları açılacaq. Eyni zamanda turizm sektoru ilə əlaqədar olaraq yeni xidmət sahələri formalaşacaq. Bizim apardığımız hesablamalara görə gələcəkdə yaxın 10 illikdə Qarabağ iqtisadi rayonunun Azərbaycanın ümumi potensialında xüsusi çəkici ən azı 8-9 faizə çatacaq. Lakin bu iqtisadi potensialın bərpası zamanı ətraf mühitin tarazlı inkişafı nəzərə alınacaq. Böyük qaydış proqramına görə ətraf mühitin mühafizəsi təmin ediləcək və təbiət ehtiyatlarından effektiv istifadə ediləcək. Proqrama görə oraya yaxın illərdə 35 min ailə köçürüləcəkdir və bu prosesdə minalardan təmizləndikcə ərazilərimiz daha geniş vəsait alacaqdır. Əhalinin orada məskunlaşması üçün kifayət qədər əlverişli iqtisadi mexanizmlər özünü göstərəcəkdir. Vergilərdən azad olma var, güclü iqtisadi həvəsləndirmə mexanizmləri var. Ali təhsil məşrəslərinin orada filiallarının açılması gözlənir. Bütövlükdə Qarabağ iqtisadi rayonu sistemli şəkləkdə keyfiyyətli dinamik inkişaf edəcək. Yaxın gələcəkdə ən azı orada 400 min əhalinin yaşaması təmin ediləcəkdir. Çünki bu prosesi birdən birə həyata keçirmək qeyri-mümkündür. Çünki biz minalardan təmsiləməyə yol torpaqla işğal dövründə Ermənistan tərəfindən ətraf mühitə böyük zərər dəyib. İşğal dövründə bölgədə 54 min hektar meşə sahəsi tamamilə qırılarak Ermənistana daşınıb. Orda həmin ağaclardan mebel, şarabçəlləy və tüfəng qundaqlar istehsal edilib. Ermənilər bu əməllərinə kälbəcəri tərk etdikləri son günə qədər davam ediblər. Buna görə Azərbaycan bölgədə iqtisadiyyatın bərpası zamanı ekologiyaya mənfi təsir göstərəcək istehsal sahələrinin qurulmasını qadağan edib. Apardığımız siyasət, yəni dövlətin apardığı siyasət nəticəsində burada ekoloji tarazlığın təmin edilməsi ilə əlaqədar çox böyük işlər görüləcək. Kənd təsərrüfatı müəssisələrinin ixtisaslaşması aparılacaq. Çünki dağlıq rayonlar əsasən heyvandarlıq sayəsində ixtisaslaşırlar. Burada eyni zamanda təqribi hesablamalara görə ən azı ildə 100 min ton dağ xəristi salətləcəkdir. Digər sahələrin inkişafı istində çox böyük imkanlar var və nazirlər kabinetinin də xüsusi qərarı var ki, bir sıra sahələrin burada inkişaf etməsi qadağandır. O o sahələr burada qadağan olacaq ki, ekoloji tarazlığa bir təsir eləyir. Böyük qaydış proqramında azad edilmiş ərazilərin meşə fondunun bərpası da aparılacaq. 2026-cı ilə kimi 1150 hektar sahədə meşə əkini və səpinişlər aparılacaq. Bu işlərin görülməsi üçün 280 min hektar sahə minalardan təmizlənəcək. Nəticədə bu ərazilərdə bərpa edilən 97 yaşayış məntəqəsində məskunlaşacaq 400 min adamın əlverişli ekoloji mühitdə yaşamaсына imkan yaranacaq. Bu ilin yanvar-oktyabr aylarında İranla Ermənistan arasında ticarət dövriyyəsi ötən ilin eyni dövrü ilə müqayisədə 45.3% artıb. Əgər 2021-ci ilin yanvar-oktyabr aylarında iki ölkə arasında ticarət dövriyyəsi 390 milyon dollar olmuşdusa, bu ilin ilk 10 ayında bu göstərici 565.6 milyon dollara qalxıb. Məlumatı yayan Ermənistan İqtisadiyyat Nazirinin müavini Armen Arzumanyan bildirib ki, artım Ermənistandan İran'a ixracatın artırılması sahəsində baş verib. Yəni İran öz bazarlarını Ermənistan mallarının üzünə açıb. Arzu manyan iki ölkə arasında illik ticarət dövriyyəsinin tezliklə 3 milyard dollara qədər qaldırılacağını da iddia edib. İki ölkə arasında ticarət dövriyyəsinin 3 milyard dollara qaldırılması təklifi İrandan gəlib və ilk dəfə İran prezidenti İbrahim Rəisi tərəfindən Ermənistan baş naziri Nikol Paşinyanla söhbəti zamanı bildirilib. Rəisi hətta İranın artıq bu istiqamətdə konkret addımlar atdığını da vurğuladı. İki ölkə arasındakı gömrük statistikası göstərir ki, 2-ci Qarabağ müharibəsində Azərbaycanın qələbəsindən sonra İranla Ermənistan arasında ticarət dövriyyəsi kəskin artmağa başlayıb. Əgər 2020-ci ildən əvvəl Ermənistanla İran arasında ticarət dövriyyəsi 300 milyon dollar ətrafında dəyişirdisə, 2-ci Qarabağ müharibəsinin getdiyi 2020-ci ildə 400 milyon dollara qalxdı və 2021-ci ildə 500 milyon dollar oldu. Rəqəmlər göstərir ki, 2022-ci ildə 600 million dolları keçəcək. Əksər ekspertlər İranın Ermənistanla ticarət dövrliyini artırmasını rəsmi Tehranın Zəngəzur dəhlizinə qarşı çıxması ilə izah edirlər. Yəni İran Ermənistana müəyyən preferensiyalar təqdim edir ki, İravan Zəngəzur dəhlizindən imtina etsin. Ermənistanın İranın dəstəkləri həm iqtisadi, həm siyasi e, dəstəyi göz önündədir. Baxmayaraq ki, dini ayrı, eyni zamanda məsləki əqidəsi ayrı-ayrı dövlətlər olmasına baxmayaraq mən düşünürəm ki, İran bu gün də Ermənistandan tək dəstək deyil, eyni zamanda ondan istifadə edir. Bir vasitə kimi istifadə edir ki, öz siyasətini məs Ermənistan vasitəsilə həyata keçirsin. İqtisadi dəstək deyəndə məlum məsələdir ki, müəyyən qədər qaz verir, eyni zamanda ə bir sıra məsələlərdə yardımcıdır. Bu preferensiyalar Rusiyanın Ermənistandakı maraqları hesabına edilir. Məsələn, Ermənistan İran'dan aldığı təbii qazın həcmini 2 dəfə artırmağı qərarı alıb. İndiyə kimi Ermənistan İran'dan ildə orta hesabla 400 milyon kubmetrə yaxın qaz alırdı. Yəni bu ildən həmin həcmlər 800 milyon kubmetrə qalxacaq. Təbii ki, bununla da Ermənistan Rusiyadan aldığı qazın həcmini 400 milyon kubmetr azaldacaq. Özü də İran satdığı qazın əvəzində nağd dollar istəmir və əvəzində Ermənistandan elektrik enerjisi alır. Tehranın bu məsələdə Rusiyanın maraqlarını tapdaması bununla bitmir. Sir deyil ki, Zəngəzur dəhlizinin benefisiyarları arasında birinci sırada Rusiya dayanır. 2022-ci ildə Rusiyanın qeyri neft ixracı 25 milyard dollar azalıb. Yəni Rusiya 25 milyard dollarlıq taxta, metal və ərzaq məhsullarının məhz Zəngəzur dəhlizi ilə nəql edərək Türk limanları vasitəsilə yaxın şərq bazarlarına çıxarmaq istəyir. Rusiya bu dəhlizə nəzarəti əldə etməklə məhz bu ixracatı öz zəmanəti altına almaq Istəyir. İran isə Rusiyanı özünün həyata keçirdiyi və nə vaxtda hazır olacağı bilinməyən şimal-cənub marşrutundan aslı vəziyyətə salmaq niyyətindədir. Zəngəzur dəhlizinin 110 kilometrlik Azərbaycan hissəsində isə artıq işlərin 61 faizi görülüb. Yəni yolun 35 kilometrlik Ermənistan hissəsində işlər görülməlidir ki, bu da rəsmi İrvanın razılıqmasından sonra mümkündür. Əslində Zəngəzur dəhlizi işləyərsə Ermənistan da böyük gəlirlər əldə edə bilər. Ermənistanın iqtisadiyyat naziri Vahan Kerobyanın sözlərinə görə, dəhlizin işə düşməsi ilə 2 il ərzində Ermənistanın ümumi milli gəliri 30% artacaq. 2021-ci ildə Ermənistanın ümumi milli gəliri 14 milyard dollar ətrafında olub. Yəni bu hesablamalara görə Ermənistan əhalisinin gəlirləri ildə 4 milyard dollarə qədər arta bilər. Amma Paşinyan və komandası sırf Tehranın qorxusundan Ermənistanı bu gəlirlərdən məhrum edirlər. Səbəbini isə yalnız paşınıyan və ona müəyyən vədlər vermiş rəisi bilir.